Bizim işimiz orucu namazı bilməyən, Allah iman, Peyğəmbər, Quran tanımayandadır. Bizim işimiz elə özümüzdədir. Əgər biz özümüzü düzəltsək, özgəyə nümunə ola biləcək. Əgər dediyimiz sözlərə hələ də özümüz əməl etmiriksə, bizim sözlərimiz çevrəmizdə, ailəmizdə təsir qoymayacaq. Əgər sən birinə bir söz deyirsənsə, əgər o dedikən sözə özün əməl edirsənsə, qarşı tərəfdə əmin olasan, öz təsirini qoyacaq. Yox, əgər elin gözü tərəsi də o görür ki, sən dedikən heç özün əməl eləmirsən, bu qarşı tərəf üzvədə deməsə, qəlbində deyəcək, elə dediyin yaxşı bir şeydirsə və sözün niyə əməl eləmirsən? Mühüm olan insanın özünün o dediyi sözə əməl etməsidir.